Pul görmək çox vaxt sərvət, bolluq və maddi rifahla əlaqələndirilir. Ancaq yuxuların mənaları insandan insana fərqli ola bilər və hər bir yuxu fərdi şərhə tabedir. Markaları görmək təkcə maddi rifahı təmsil etmir, həm də qazanc, uğur, imkanlar və ya maliyyə məsələləri ilə əlaqəli ola biləcək digər simvolları ehtiva edə bilər. Yuxuda pul görməyin yuxuyozmaları bir-birindən çox fərqlidir. Bəzi tərcüməçilər yuxuda pul görməyi şans, bəxt və bolluq kimi şərh edərkən, digər tərcüməçilər fərqli düşünür. Bu məqaləmizdə yuxuda kağız, metal, yerli, xarici valyutada pul görməyin geniş yuxuyozmasını təqdim edirik. Ümid edirik ki, yuxunuzda gördüyünüz pulun yuxuyozmasını bu məqalədə tapacaqsınız. Bununla belə, yuxuların təfsiri şəxsi təcrübələrinizdən, hisslərinizdən və həyatınızdakı digər amillərdən asılıdır. Buna görə də xəyalınızı öz daxili məna kontekstinizdə qiymətləndirmək vacibdir. Yuxu mənaları çox vaxt insandan insana dəyişir, buna görə də öz hisslərinizi və kontekstinizi nəzərə alaraq xəyalınızı şərh edə bilərsiniz. Yuxuda pul görmək. Yuxuda pul görmək, uzun müddətdən sonra yeni çevrələr ilə söhbət etmək deməkdir. Yuxuda pul görən bir insan yeni bir iş mühitinə girə bilər. Yeni dostlar qazana bilər. Yuxuda xırda pul görmək. Bu, yuxu sahibinin arxasınca danışılanlardan xəbər verir. Digər şərhə görə, yuxuda xırda pul görmək yuxu sahibinə zərbə vurmaq istəyən şəxsin bütün planlarının boşa çıxması anlamına gəlir. Yuxuda metal pul saymaq. Yuxuda metal pul saydığını görən şəxsin önünə kiçik problemlər çıxacaq. O, bu problemləri zamanla yoluna qoyacaq. Maddi və mənəvi tərəfdən rahatlayacaq. Yuxuda metal pul tapmaq. Yuxu yozuculara görə bu yuxu sahibinin gözləmədiyi gözəl xəbərlərə işarədir. Yuxuda metal pul tapmaq xüsusilə maddi baxımından bir ürsətdir. Yuxunuzda qızıl pul görmüsünüzsə, yuxuda qızıl görməyin yuxu yozması məqaləmizdə daha ətraflı məlumat tapa bilərsiniz. Yuxuda metal pul itirmək. Bu, yuxunu görən şəxsin işdə, məktəbdə və ətrafındakı insanlarla rəqabət aparacağına işarədir. Yuxuda metal pul vermək. Yuxuda kiməsə metal pul verdiyini görən şəxs yaxınlarından birinə vacib söz verəcək. Yuxuda kağız pullar kiçik problemləri göstərir. Yuxuda kağız pul görən insanlar iş və ev həyatında bəzi problemlərlə qarşılaşa bilərlər. Yaşanan problemlərin kiçik olacağı və asanlıqla həll ediləcəyi bildirilir. Yuxuda kağız pul görmək iradəni göstərir. Bir insanın iradəsinin güclü olmadığı söylənilir, amma kimsə çatışmazlıqlarını tamamlayır. Yuxuda kağız pul vermək. Bu, yuxunu görən şəxsin borcu varsa ondan qurtulacağına, yoxdursa ehtiyacı olan birinə yardım edəcəyinə işarədir. Yuxuda kağız pul tapmaq. Yuxuda kağız pul tapmaq haqsız qazancdan xəbər verir. Yuxuda kağız pul tapmaq həmçinin şans və taleyin açılacağı anlamına gəlir. Yuxuda kağız pul itirmək. Belə yuxu sahibi görən şəxsin iş həyatındakı problemləri aradan qalxacaq. Kağız pul itirmək həm də günahdan və pis şeylərdən qurtulmağa dəlalət edir. Yuxuda kağız pul çap etmək. Yuxuda kağız pul çap etmək yuxu sahibinin gələcəkdə günaha batacağı kimi yozulur. Yuxuda kağız pul almaq. Yuxuda kağız pul almaq yuxu sahibinin çox istədiyi bir işi aldığı dəstəklə reallaşdıracağı anlamına gəlir. Yuxuda kağız pul xərcləmək. Bu, real pula işarədir. Yuxunu görən bu pul sayəsində sıxıntılardan qurtular. Yuxuda çoxlu kağız pul görmək. Yuxuda çoxlu sayda kağız pul görmək iflasa, pis duruma işarədir. Lakin bu yuxu varlanmağa və fərah tapmağa da dəlalət edir. Yuxuda pul tapmaq. Yozuculara görə bu yuxu sahibinin həyatında gözəl olaylar yaşanacağı və istədiklərini tədricən əldə edəcəyi anlamına gəlir. Yuxuda pul tapmaq həmçinin real pul sahibi olmağın xəbərçisidir. Yuxuda xırda pul görmək yuxu sahibinin gəlirinin artacağına, rahat yaşayacağına dəlalət edir. Yuxuda yerdən pul yığmaq. Bu, bol qazanca işarədir. Yuxuda yerdən metal pul toplamaq kiçik yatırımlardan xəbər verir. Yerdən kağız pul toplamaq isə yeni qazancdan xəbər verir. Yuxuda kağız pul tapmaq yuxu sahibinin bolluq içində yaşayacağını ifadə edir. Yuxuda cırıq pul tapmaq.
Bu qismətin bağlanması və uğursuzluğa işarədir. Yuxuda dəstə-dəstə kağız pul tapmaq. Bu, iş həyatının yolunda gedəcəyinə və yuxu sahibinin şansının gətirəcəyinə dəlalət edir. Yuxuda pul tapmaq və saymaq. Yuxuda pul tapıb saymaq rəqiblərlə mübarizədə qalibiyyətə işarədir. Yuxuda kağız pul tapmaq. Bu, alın təri ilə qazanılan puldan xəbər verir. Yuxuda xırda pul tapmaq. Xeyirli yuxu sayılmır. Sıxıntını ifadə edir. Yuxu sahibinin yaxınları ilə münasibətinin qırlanmasına işarədir. Yuxuda dəmir ol görmək şans və çox şanslı olmaq deməkdir. Yuxusunda dəmir pul görən adamın bəlalarının bitəcəyi bildirilir. İnsanın bütün maddi problemlərinin öhdəsindən gələcəyi, ancaq mənəvi problemləri ilə tək qalacağı bildirilir. Yuxuda bir dəmir sikkə görmək subay bir adam üçün evlilik deməkdir. Həkimlər yuxuda pul görən adamın yaxşı olacağını bildirir. Yuxuda yerdən pul tapmaq. Yuxu sahibinin zərərə uğramasına işarədir, lakin bu zərər kiçikdir. Yuxuda gümüş pul tapmaq. Yuxuda yerdən pul tapmaq işlərin çox rəvan gedəcəyini göstərir. Yuxuda yerdə pul görən biri üçün işlər həmişə yaxşı olacaq. Yuxuda çox izdihamlı bir yerdə pul tapmaq çox zəngin olacağınızı göstərir. Əslində tərcüməçilər sıx bir yerdə pul tapanlar üçün ökarun qədər zəngin olacaqlar ifadəsini istifadə edirlər. Yuxuda köhnə pul tapmaq. Bu, şöhrət sahibi olmaq kimi yozulur. Yuxuda antik pul tapmaq miras əldə etməyə işarədir.